Sevinç Axundova Ögey Ana filmində Cəmilə rolunun ifaçısı olmuşam. Ana! Nə var? Nəhən orada dərslərini hazırlayır. Harda? Bax, orada, o bağda. Yaxşı, mənim qəşən qızım. Müsabiqə keçib kinostudiyada, Azərbaycan kinostudiyasında. O vaxt məni daim oğlu apardı bu müsabiqəyə. Və mən bu müsabiqədən demək olar ki, keçdim. Mən təsdiq olundum bu rola. Hə, nə olur, qorxursan? Yaman sürüşkəndir, qorxaq. Sürüşkəndir. Qədər qorxursan da, hə? Heç bir kədə qorxmuram. Yaxşılıq qanına yapış. Yaxşı, gəl. Hə, sən yaxşı axtın var, ha? Nəcibə xanım Melikova, ondan Fatih Fatullayev, Ələsgər Alikberov, rəhmətli Nəsibə xanım Zeynalova, o vaxt cavan qadın idi. Necə oynadı o Cəhrə xanımın rolunu? Az sözə qulaq assaydı deyərdin ki, o qızı qoyun dərsinə salsa, bədənini yumşaldıb mum kimi yaxşı elər. Az heç o biz deyənə qulaq asar. Mənim atam elə bil ki, Azidə kafedrada işləyib, anam da elə bil ki, həkim olub, terapiyyə. Özümdən kiçik qardaşım indi Türkiyədə yaşayır, o da musiqiçidir. Biz, atam istəyirdi ki, biz heç olmasa ikimizdən birimiz onu, o sahəyə gedək, Aziyə gedək, alınmadı. İkimiz də musiqiyə getdik. Yaxşı bir oğlana nişanlandıq, ailə qurduq. O indi rəhmətə gedib, uşaqlarımın atası, yoldaşım keçmiş. Yəni ki, bizim elə bil ki, bu iki gözəl qızlarım da elə bil ki, yaxşı belə bir aura ilə, yaxşı mühitdə, yəni ki, dünyaya gəldilər. Böyük qızım əvvəl oldu Cəmilə qoyduq adın, o birisi qızım da Çinarə, kiçik qızım. Uşaqları böyüdürdüm necə lazımdır, necə ananın vəzifəsinə düşər uşaq böyütmək. Mən onları elə böyütmüşəm. İkisini də eyni istəmişəm. Demək olsun, o necə olur ki, bir uşaq istəyərsən, Allah iraq olsun elə şeydən. Elə şey olmayıb, ola da bilməzdi. Yoldaşım rəhmətə getdi, mən özüm iki qızı böyütdüm. Mənim vəzifəmə düşdü o çətinlik. Yoldaşım birdən-birə özdə qəfildən o gözlənilmirdi ki, elə ola bilər. İndi belə oldu, rəhmətə getdi. Çətindi, amma mən o çətinliyi özümdə elə bil ki, qüvvət tapdım. Əlbəttə ki, Allahın köməyi ilə. Böyük qızım evli, Cəmilə. Onun bir uşağı var, kiçik qızım hələ ki işləyir. Mən yenə də əlimdən gələni kömək eləyirəm. Mənim bir nəvəm var, Allah bütün nəvələri saxlasın, maşallah. Çox belə yaxşı uşaqdır. Dəcəldir, amma belə ağıllı baladır. İndi bağçadadır, məktəbə hazırlığa gedir. Gələcək görsədəcək kim olacaq. Ananın vəzifəsi elədir ki, uşaqların hamısını bir istəsin, hamısına bir gözlə baxsın, hamısına bir istəyinə və o ananın vəzifəsinə düşür. Ancaq həyatda elə şeylər olur. Mən bilirəm ki, ailələrdə, məsələ, ögəylik də olur, hətta doğma ana, görürsünüz ki, uşaqlarına qarşı hərəsinə bir cür yer verir. Mən elə şeyə rast gəlmişəm. Ancaq ona çox belə təcrüb eləmişəm ki, necə ola bilər ki, məsələ, 3 uşaq, ya 4 uşaq, ya 5 uşaq hərəsində, məsələ, ayrı-ayrı münasibət. O düzgün deyil. Bu Ögey Ana filmi bir nümunədir. İnsan əgər təmiz vicdanı var, ürəyi təmizdir, safdırsa, o ögey uşağı öz uşağı kimi böyüdər, ona münasibət verər. Mənə belə gəlir ki, insan əgər insandırsa, insan adı ilə, o böyütdüyü uşağı gərək öz uşağı kimi baxsın. Necə ki, Ögey ana da elə Dilarə obrazını oynayan Nəcibə xanım, o İsmayla elə bil ki, öz doğması kimi baxdı. Xəstələnəndə elə bil qanını da verdi, o da ona ana dedi. Sən yaşayacaqsan.
Məndən ayrılmayacaqsan. Ana!